Hello də sizdən. Salam əziz şagirdlər. Yenə biz 2-ci sinif ingilis dili Happy Canvas kitabının iş dəftərlərini etməyə davam edəcəyik. Uşaqlar, bugünkü mövzumuz Unit 3, bölmə 3, Lesson 1. That's 1 on page 20, səhifə 20. İndi isə uşaqlar baxırıq şəkillərə və şəkillərə uyğun sözlərimizi uyğunlaşdırırıq, yazırıq. Yəni complete tamamlamaq deməkdir. Tamamlayırıq. Başlayaq. Birinci sözümüzü yazıblar nümunə. Horse. Bəli, at deməkdir. İkinci dovşan sözüdür. Dovşan nə idi ingilisinə də? Rabbit. Yazağım uşaqlar. Okay. Sonra üçüncü sözümüz uşaqlar. Timsah nə idi? Alligator. Okay. Keçdik 4-cü sözümüzə. 4-cü sözümüz dog. 5-ci sözümüz uşaqlar da xıçanıdır. Opasım. Bəli. 6-cı sözümüz pişik, yəni cat. İndi isə baxaq görək biz bu səhifədə neçə söz öyrəndik? Bəli. I remember Six words. Mən 6 söz öyrəndim. Çünki horse, rabbit, alligator, dog, a person, cat. 6 dənə söz öyrəndik. İndi isə keçirik növbəti səhifəyə. Grammar check qaydamızı yoxlayırıq. Görək nə öyrəndik, nə öyrənmədik. Uşaqlar, burada nədir? What is it? What is it? O nədir deməkdir. It is a cat o pişikdir. It is an alligator o timsahtır. Nəyə diqqət eləyirik uşaqlar? Baxın, əgər ismimiz ismimiz samitlən başlayırsa, biz o zaman a e artiklı qoyuruq. Yoxsa saitlə başlayırsa, o zaman an artiklı qoyuruq. A e və an uşaqlar hər ikisi bir deməkdir. Bir dənə. Yəni bir rəqəminə bərabərdir. Sadəcə olaraq e samitlə deyiləcək. Yəni özündən sonra samit səs gəlir, ən isə özündən sonra sait səs gəlir. Nümunədə olduğu kimi it is a cat, cat səsi q-nı başlayır, ona görə e qoyduq. It is an alligator, alligator saitlə başladığı üçün an qoyduq. İndi isə keçəyək uşaqlar tapşırıqlarımıza baxaq görəyə tapşırıqlarımıza necə tətbiq edəcəyik bunu. 2-ci tapşırıq circle a e or an. Ya a e, ya an artiklını dairəyə alarıq. Yəni təbii ki saitə, samitə diqqət eləyəcəyik. It is an opossum. Opossum dağ sıçanı dedik ki, saitlə başladığı üçün biz an qoyduq. Nümunədə də yazılıb. 2-ciyə baxırıq. It is a dog. Dog d ilə başlayır. Yəni samit səslə başladığı üçün a e artiklını qoyduq. 3-cüyə baxırıq. It is an alligator. Çünki alligator nədir? S sait səslə başlayıb. 4-cüyə baxırıq. It is a rabbit. Çünki niyə? R səsi ilə başladığı üçün biz ora a e artiklı qoyduq. İndi isə keçək tapşırığa. 3-ə match uyğunlaşdırın. Uşaqlar birini uyğunlaşdırıb it is an alligator. Yenə də saitə, samitə diqqət eləyəcək. It is a cat çünki k səsi ilə başlayır ona görə a artiklı qoyduq it is a dog d səsi ilə başladığı üçün amma it is an a passive s səsi ilə başladığı üçün an artiklı qoyduq Exercise 4 complete On page 21, səhifə 21, tapşırıq 4 tamamlayın. Uşaqlar necə tamamlayacaq? Təbii ki, yuxarıda baxırıq, biz bu qaydamıza what is it? It is a və ya it is an qaydamıza baxırıq və aşağıda o formada tamamlayırıq. Birincidə nə yazacağıq? What is it? Is çatmırdı. It is a house. O atdır atsız hıla, yəni samit səslə başladığı üçün e artiklı qoyduq. Sonra yenə yazırıq. What is it? Eyni sualdır. It is an open. Çünki o dedi ki, sait səslə olduğuna görə an artiklı qoyduq. Yenə də burada üçüncü sualımız What is it? What is it? Cavabında nə deyəcəyi? It is a cat. O pişikdir. Çünki k hərfi ilə başladığı üçün Biz ana ear artiklı qoyuruq. İndi isə keçək növbəti səhifəyə. Listen to exercise 1 on page 22. Das 2 tapşırığı. 1 səhifə 22. Unscramble. Unscramble nədir uşaqlar? Sözdə hərflərin yeri dəyişir. Biz o dəyişən hərfləri tapmaca kimidir. Biz onu tapı, düzəldib sözü qururuq. Birinci sözümüz yazılıb. Nümunədə görürsüz, yazılıb fox, yəni tülkü sözüdür. İkinci sözümüzə baxırıq uşaqlar. Nədir? qartaldı qartal nədir eagle yazaq 3-cü sözümüz ayıdır ayi nədir ingilisində bee 4-cü sözümüz bayquşdur bayquş owl 5-ci sözümüz maraldı uşaqlar, ceyran və ya maral hər iki formada deyə bilərik. Die. 6-cı sözümüz isə nədir uşaqlar? Bəli, ilandır. İlan nədir? Snake. Oke. Bəs indi biz bugünkü dərslərdə neçə söz xatırladıq? Fox, eagle, bear o oh, the snake. Yəni altı söz xatırladı uşaqlar. Ona görə də altının üzərinə xətcəkdim. I remember six words. Keçdi növbəti səhifəyə. Grammatik qaydamızı yoxlayaq uşaqlar. Bir daha deyirik. Necə dedi? Dedi ki, əgər samit səslə başlayırsa a e artiklı qoyuruq, sait səslə başlayırsa an artiklı qoyuruq. Dairəyə də aldım ki, daha yaxşı diqqət edək deyə. It is a b Oh, a yıdır. It isn't an owl. Bu bayquş deyil və ya o bayquş deyil. Yəni burada bayquş sözü saitlə başladığı üçün biz ora an artiklı qoyduq. Uşaqlar, indi isə şəkillərlə baxırıq, uyğunlaşdırma eləyəcəyik. Tapşırıq 2, exercise 2 on page 23, səhifə 23-də. Circle, dairəyə alırıq. Birinci şəkildə it is a cat. Bəli, bu dəqiqdən də pişikdir. İkinci şəklimizə baxırıq. At sözü yazılıb, yəni horse və və şəkildəki at deyil. Deməli nə deyəcəyi? It isn't a horse. Bu at deyil. Isn't inkar formasıdır. Yəni bir şey deyil deməkdir. Üçüncüyə baxırıq, uşaqlar, fox yazılıb, tülkü, amma şəkildəki ayıdır. Deməli it isn't a fox. O tülkü deyil. Dördüncü şəkllə baxırıq, rabbit dovşandır və şəkildəki də dovşandır. Deməli nə deyirik? It is a rabbit. O dovşandır. İndi isə uşaqlar 3-cü tapşırığımaza baxırıq. Complete. Tamamlayın. Burada da yenə də eyni formada it is və ya it isn't forması qoyacaq uşaqlar. Birinciyə baxaraq ki, doğuran da eagle və qartaldı. Ona görə də yazırıq. It is an eagle. O qartaldır. İkinciyə baxırıq, B-yə yazılıb. B-yə ayıdır, amma şəkildəki ayı deyil, tülküdür. Deməli nə deyirik? It isn't a bear. O ayı deyil. Yazırıq uşaqlar. <laughs> It is a bee və 3-cüyə baxırıq, sonuncuya maral şəklidir uşaqlar. Maraldsa nə deyirik? It is və ya bütöv formada it is a deer. Yəni hər iki formanı verə bilərik. Bütöv də, ayrılıqda da və ya qısa formasını da verə bilərik. Keçirik növbəti səhifə uşaqlar. Lesson 3 Happy Reader on page 24 25. Dərs 3 Xoşbəxt oxucu səhifə 24 25. Uşaqlar burada bir balaca nağıl var. Nağılımızı birinci oxuyub tərcümə edək, daha sonra dinləməyimizi edərik. Kitty cat. Balaca pişik, yəni yavru pişik, balaca pişik. Baxaq görək bu yavru pişiyin başına nələr gəlir. What is that? O nədir? It isn't an owl. Owl bay quş deyil. No, hear. It is my kitty cat. Bu mənim balaca pişimdir. Run, Mrs. Kent. Qaç, xanım Kent. Run, run, run. Qaç, qaç, qaç. Keçdi ikinci uşaqlar. What is that? O nədir? It isn't a bear. O ayı deyil. No, it is my kitty cat. Bu mənim balaca pişimdir. Run, Farmer Ray. Run, run, run. Qaç, fermer Rey. Kaç, kaç, kaç. Uşaqlar, Rey burda. Bu kişinin adıdır. Keçdik üçüncüyə. What is that? O nədir? It isn't a fox. O tülkü deyil. No, it is my kitty cat. Bu mənim balaca pişimdir. Run, man demay. Run, run, run. Kaç, man demay. Kaç, kaç, kaç. What is that? 4-cüydür artıq uşaqlar. O nədir? It isn't a kitty cat. O balaca pişik deyil. Your cat there. Sərin pişik ordadır. In the sun. Günəşin altında. Thank you. Təşəkkür edirəm. Thank you everyone. Hər birinizə təşəkkür edirəm. Uşaqlar, indi isə keçək dinləməyimizə. Dinləmədən sonra tapşırıq 2-ni edərik. Happy reader. Kitty cat. What's that? It isn't an owl. No, it's my kitty cat. Run, Mrs. Kent. Run, run, run. What's that? It isn't a bear. No, it's my kitty cat. Run, Farmer Ray. Run, run, run. What's that? It isn't a fox. No, it's my kitty cat! Run, Mandy May! Run, run, run! What's that? It isn't a kitty cat! Your cat's there, in the sun! Thank you! Thank you, everyone! Exercise 2 on page 25. Səhifə 25, tapşırıq 2. Circle all the animals in this story. Hekayədəki bütün heyvanları dairəyə alarık. Uşaqlar, birinci şəklimizə baxırıq, görürük burada it var. Bəli, ona görə də iti dairəyə alarık. Sonra burdakı şəklimizə baxırıq, burada dağ siçanı var. Dağ siçanını da dairəyə alarık. Bəli. Tülkü deyil yer düzdə. It isn't a fox. Baxın deyir ki, o tülkü deyil. Yəni tülkü şəkli, tülkü heyvanı yoxdur hekayəmizdə. Ona görə də tülkünü dairəyə almırıq. Uşaqlar, keçək növbəti səhifəyə. Lesson 4 Make and Play. Dərs 4, hazırla və oyna. Ən maraqlı dərslərdən də biri budur uşaqlar. Nə edirik? İki mərhələlidir. 1-ci mərhələdə heyvanlardan oyun kartları düzəldirik. Yəni heyvanların şəklini çəkirik, daha sonra onları kart formasında kəsirik. 2-ci mərhələdə isə play the animal game. Heyvan oyunu oynayırıq. Bir-birimizə suallar veririk, what is it deyirik, cavabını alırıq. It is a bear, it is a cat və ya başqa suallarımızdan veririk. Is it an eagle? Bu qartaldır. Yes, it is or no, it isn't. Bu formada suallar verib cavablarımızı alırıq uşaqlar. İndi isə keçək növbəti səhifəyə. Exercise 3 spelling complete. Uşaqlar tapşırıq 3 tamamlayırıq sözlərimizi. Yəni buraxılan hərfləri yerinə yazırıq. Başlayaq. D, maral. İkincidə uşaqlar nədir? Üç hərflidir. Yəni fox tülkü. Üçüncüdə cat pişi. Dördüncüdə at horse. 5-ci də rabbit 6-cıda dog, yəni it. İndi isə keçdik növbəti tapşırığımıza uşaqlar. Növbəti tapşırığımız nədir? Complete and match. Tamamlayın və uyğunlaşdırın. Uşaqlar, birinci sualımızda hamsı da eynidir suallar. Onları tamamlayaq. What is it? Yəni atdırsa, atlan uyğunlaşdıracağıq. Biz bunu it is a horse. İkincidə baxırıq, nə çatmır? It is çatmır. What is it? İlan, it is a snake. Üçcüdə baxırıq, what is it? it çatmırdı. Yazdıq. Və qartal olduğu üçün də it is an eagle. Dördüncüdə baxırıq, hamısını buraxıblar, yazaq. What is it? Nə yazırıq uşaqlar? cavabında da dovşan olduğu üçün itizə rabit. Uşaqlar, bununla da tapşırıqlarımız bu qədər. Növbəti bölmədə görüşənədək, videonu bəyənib kanala abunə olmalı unutmayın. Sağ olun, good bye, have a nice day.